Azərbaycanda smart arı yeşiklərinin istehsalına başlanılıb. Milli Elmlər Akademiyasının Yüksək Texnologiyalar Parkında hazırlanan bu yeşiklər ənənəvi arı yeşiklərindən ağıllı idarə etmə sistemi ilə fərqlənir. Xüsusi sensorlarla təchiz edilən smart yeşiklər Texnofest festivalında da nümayiş etdiriləcək. Bu sensorlar sayəsində biz yeşiğin içərisindən temperaturdu, atmosfer təzyiqidir, rütubətlikdir, içərisindəki balın çəkisidir, ondan sonra yeşiğin dik dayanıb aşmadığını haqqında məlumatdır. Yeşiğin qapağının açılıb açılmadığı haqqında məlumatları bilavasitə mərkəzi sistem vasitəsilə istifadəçilərin mobil telefonlarına göndərə bilirik. Bu istiqamətdə də onlar artıq əraziyə getmədən, dağlıq əraziyə bilavasitə getmədən yeşiyi və içərisindəki arılar haqqında məlumatları əldə edə bilirlər. Xüsusi içərisində yerləşdirilmiş kameralar və səs sensorları ilə arıların hərəkətini bilavasitə uzaq məsafədən nəzarət etmək və izləmək də mümkündür. Emil Əhmədov smart yeşiklərin hazırlanmasında hava şəraiti amilinin də nəzərə alındığını və buna görə hər bir elementin xüsusi şəkildə hazırlandığını vurğuladı. Yerli arıçılar bu yeşikləri xaricdən gətirilən yeşiklərdən daha ucuz qiymət ala biləcəklər. Ən vacib element birinci yeşiğin özünün materialıdır. Yeşiğin özünün materialı penapoliuretan materialdan hazırlanıb. Dolayısıyla bu material sayəsində qış aylarında yeşiğin içərisinin isti qalmasına, yaz aylarında isə yaz və yay aylarında isə yeşiğin içərisinin sərin qalmasına kömək edir. Ümumiyyətlə bu tip yeşiklər adətən ölkəmizə Fransadan gətirilir. Biz isə bu məhsulları artıq Azərbaycanda, burada Yüksək Texnologiyalar Parkında özümüz istehsal edəcəyik. Qeyd edək ki, Yüksək Texnologiyalar Parkında hazırlanan smart yeşiklər Bakıda keçiriləcək Texnofest 2022 festivalında sərgilənəcək.